Feminizm bir ideologiyalar toplusudur və bu ideologiyaya görə biz patriarchal dünyada yaşayırıq və gender bərabərsizliyi hökm sürür və feminizm gender bərabərsizliyi, seksizmlə mübarizə aparır və cəmiyyətin müxtəlif sahələrində feminist tənqid irəli sürür və gender bərabərsizliyini ortaya çıxarır və yəni, gender bərabərsizliyini aradan qaldırmağa yönəlmiş bir siyasi və sosial hərəkat. Bildiğim kadarıyla 94 veya 95. yılında Azerbaycan'da bir feminist təşkilatı formalaşıb ve hesabınamıram ise hala da faaliyet gösterir. Ve bazı qeydlər var ki, güman edirəm ki, onlar feminist gündem ortaya koyurlar. Ama Azerbaycan'da bugün tanınan, yani cəmiyyətdə kitle olarak tanınan feministlerin birleştiği her hansı bir təşkilat yoxdur. Səhv eləmirəmsə 2012-ci ildə Feminist Qadınlar Hərəkatı yaranmışdı Azərbaycanda, o da bir müddətdən sonra dağıldı. Və hal-hazırda ölkədə daha çox populyar olan feministləri birləşdirən bir təşkilat təsviqiyə olaraq. Biz ənənəvi olaraq 2019 və 2020-ci il 8 mart tarixlərində 8 mart yürüyüşü keçirmişik və bizim daha bir aksiyamız da olmuşdu, 20 oktyabr yürüyüşü. Və bu əslində bizim öz kəşfimiz və bir ixtiramız deyil. Bu bizə tarixən qadınlardan miras qalan bir aksiyadır. Və 8 mart günü məhz aksiya keçirmək üçün tarixdə əlamətdar gün kimi irəli sürülmüşdü Klara Setkin tərəfindən. Bizim birləşməyimiz məsələsi deyil. 8 mart aksiyası bir meydandır, geniş bir meydan. Və orada bütün qadınlar onları narahat edin, istənilən sahədə problemlərini işıqlandıra bilərlər. Və müasir dövrdə artıq 4-cü dala feminizmin gəldiyi bir dövrdə təkcə qadınlar deyil, queer fərdlər də, queer insanlar da bütün problemlərini həmin yürüyüşdə qeyd edə bilərlər. Kiməsə təsirdə qadınların məsələsi narahat edirsə, kimisə bir ana kimi problemləri narahat edirsə və ya ümumiyyətlə istənilən bir sahədə hərə gəlib öz dərdini danışa bilsin deyə bir meydandır. Çünki ilin digər günləri qadınlara söz haqqı verilmir, queerlərə söz haqqı verilmir və 8 mart sadəcə meydandır. Bizim sadəcə ortaq cəhətimiz odur ki, özümüzə bir gün ayırırıq və həmin gün öz sözümüzü deyirik. Başqa yerlərdə bizə imkan verilmədi və biz özümüz üçün bir yer yaratdıq ki, orada sözümüzü deyirik. Bizim təşəkkür olmağa gəlincə isə sosial şəbəkələr vasitəsilə bir-birimizə əlaqə saxlayırıq. Qrupumuz Facebook üzərindən bir-birimizlə kommunikasiya qururuq və yaxud da hansısa bir spontan hadisə olanda o zaman çağırış edirik və ani yaranmış qruplarda birləşirik. Bizim bir ideologiya deyil, vahid bir şey deyil və onun çox şahəli, çoxlu istiqamətlər var. Məsələn, liberal feministlər, interseksional feministlər, radikal feministlər, ekofeministlər və s. Və hələ ki, bu qədər müxtəlifliyin olduğu bir məqamda hansı ideya altında birləşməliyik, hansı müddalarla biz ortaq nöqtə tapmalıq. Bu, biraz çətin məsələdir. Mən düşünürəm ki, biz hərəkət olaraq daha da gücləndikcə, hər kəs öz ideoloji istiqamətinə uyğun insanlarla birləşib öz təşkilatını yaratmalıdır. Həcə bu daha da olur.